Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Aznews televiziyasının efirində bu saata olan xəbər buraxılışı ilə studiyada Aksana Cəfərovadır. Öncə anonsları təqdim edirik. Hulusi Akar Ermənistana çağırış edib. Ermənistanda yoxsulluq səviyyəsi artıb, ayrıntılar birazdan. Türk dilində çəkilmiş Atabəy filmi ümumi nümayiş etdiriləcək. İndi isə daha ətraflı. Azərbaycanla Türkiyənin silahlı qüvvələri arasında nizami sahədə əməkdaşlıq davam edir. Bunu Türkiyənin Milli Müdafiə Vəziri Hulusi Akar Azərbaycanın Türkiyədəki səfirliyinin Ankarada 8 noyabr zəfər günü ilə bağlı keçirdiyi tədbirdə bildirib. Atəşkəsə nəzarət üzrə Rusiya Türkiyə Birgə Monitoring Mərkəzinin fəaliyyətinə toxunan vəzir bildirib ki, məqsəd atəşkəsin davamlılığı və bölgənin sabitliyidir. Belə ki, bu sabitlik təkcə Azərbaycan və Türkiyə üçün lazım deyil. Əgər Ermənistan Azərbaycan Cumhuriyyətinin prezidenti İlham Əliyevin və Türkiyə Cumhuriyyətinin prezidenti Rəcəb Tayyip Erdoğanın barış əlini tuta bilsə, görərik ki, həm təhlükəsizlik, həm də rifah baxımından qazanc əldə edəcək. Bu baxımdan bizim baxışımız çox genişdir. Hamımız bilirik ki, zərurət yaranarsa, hətta altılıq formatında toplantı keçirməklə bütün Qafqazın təhlükəsizliyi və rifahı üçün çox önəmli addımlar atıla bilər. Akar deyib ki, Türkiyə və Azərbaycan nizamiləri işğaldan azad edilən əraziləri mina və partlamamış silahlardan təmizləyir. İndiyə qədər böyük işlər görülüb və hazırda da davam edir. Minalardan təmizlənmiş ərazilərdə başqa iş sahələri, əkinçilik və heyvandarlıq sahələri fəaliyyətə başlayıb və bölgənin barış məntəqəsinə çevrilməsi üçün çabalar göstərilir. Bu, bizim hamımız, o cümlədən Ermənistan üçün də bir fürsətdir. Gələn il Türkiyədə ilk fəzanəvərd namizədin seçimləri keçiriləcək. Türkiyə Uzay Ajansının başqanı Sərdar Hüseyin İldırım bununla bağlı Amerikanın SpaceX və Rusiyanın soyuz şirkətləri ilə danışıqlar apardığını bildirib. Razılaşma əldə ediləcək şirkət Türkiyədə 7 aylıq təlim keçəcək və 2 nəfər namizəd seçimini aparacaq. Təlimlərdən sonra həmin 2 namizəddən biri seçilərə fəzaya göndəriləcək. Türkiyəli fəzanəvərdin azı bir həftə fəzada qalacağını qeyd edən Türkiyə Uzay Ajansı rəhbəri həmin müddət ərzində elmi tədqiqatlar aparılacağını da əlavə edib. Ona görə də fəzanəvərd namizədi elm adamlarından olacaq deyə diqqətə çatdırılıb. Amerikanın Mərkəzi İtlaat İdarəsinin başqanı William Burns Rusiyada səfərdə olub. O, Rusiyaya xəbərdarlıq etmək üçün Moskvaya gedib. Qeyd olunub ki, Amerika Prezidenti Joseph Biden bu həftə Amerikanın Mərkəzi İtlaat İdarəsinin başqanı William Burns Moskvaya Rusiyanın Ukrayna ilə sərhədə yaxın qoşunlarının sayının artırılmasını rəsmi Vaşinqton tərəfindən diqqətlə izlənilməsi barədə xəbərdarlığını çatdırmaq üçün göndərib. William Burns habelə Rusiyanın hərəkətlərinə nəyin səbəb olduğunu aydınlaşdırmalı idi. Qeyd edilib ki, Amerika İttihatının rəisi 2 günlük səfəri zamanı Rusiyanın Ukrayna ilə Avropa ölkələrinə qaz satışından əhrum kimi istifadə edə biləcəyindən narahatlığını ifadə edib. Amerikanın Mərkəzi İttihat İdarəsinin başqanı, Rusiya Federasiyası Təhlükəsizlik Şurasının dəbiri Nikolay Patrushev və Xarici İttihat Bölməsinin müdürü Sergey Narışkinlə də danışıqlar aparıb. Türk dilində çəkilmiş Atabəy filmi ümumi nümayiş etdiriləcək. İranda nümayiş olunacaq 10 yeni filmlər arasında türkcə çəkilmiş Atabəy filmi də ekrana çıxacaq. Niki Kəriminin Atabəy filmi Azər ayının 3-dən ölkənin hər yerində nümayiş etdiriləcək. Atabəy filmi Xoyda baş rolda oyunçu və filmin ssenari yazarı Hadi Hecazifər olaraq türk dilində çəkilib və ilk dəfə 38-ci Fəcr Film Festivalında nümayiş etdirilib. Zamanında bu filmin türk dilində çəkiliş olduğuna bir sıra ilkçi fars sinemaçılar etiraz ediblər. Amma filmin müəllifi məntiqli cavabla onları sakitləşdirib. ببینید ما تالو طبق صحبتایی که با بازیگرای فیلمی که با شما کار کردن داشتیم شما رو به صبر و مهربونی میشناسن ولی شما یه چند ثانیه توی نشست خبری تبدیل شدین به شخصیت کمال ماجرای نیمروز میشه یه توضیح بدین چطور من میتونم به زبان فارسی احترام بذارم با زبان فارسی من الان باهاش نمیسندن تو شو داشم سندن منو بلزخسن
یا چوخ آدم نبیل میزه. این احترامه، احترام رو یاد بگیریم، چیزی که متاسفانه به عناوین مختلف تو این کشور وجود نداره و تو ذهن و روح آدمهایی که ترک زبانن رسوخ کرده. خیلی وقتا به روی خودشون نمیارن، ولی این عصبانیت تاریخی وجود داره و امیدوارم آدمها شأن و جایگاه و احترام خودشون رو حفظ کنن. Ermənistanla davam edirik. Ermənistanda yoxsulluğun səviyyəsi %7 artıb. Hökumət problemi həll etməyə çalışır. Bunu Ermənistanın maliyyə vəziri Tigran Xaçatryan Hayastan nümayəndə fraksiyasının üzvü, qanunverici orqanın toplumsal məsələlər üzrə komissiyasının başqan müavini Tadeus Avitisyanın sualına cavab verərkən deyib. Dünya Bankının açıqlamasına əsasən 2021-ci ildə Ermənistanda yoxsulluq həddi %7 artıb. Hökumət bununla bağlı hansı addımları atacaq deyə nümayəndə bildirib. Və sonda, Azərbaycanda 500 manat seçimində yeni əskinaz buraxılıb. Azərbaycan Cumhuriyyətinin Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə 2020-ci ildə aparılmış 44 günlük vətən savaşında Azərbaycan ordusunun tarixi zəfərinin il dönüm münasibəti ilə buraxılan xatirə pul nişanlarının Mərkəzi Bankda təqdimat mərasimi keçirilib. Əziz tamaşaçılar, bu sizə bu saata təqdim edəcəyim sonuncu xəbər idi. Diqqətinizə görə təşəkkür edirəm.